Mərhəmli və bağışlayan Allahın adı ilə. Nəcəl bəlağə. Ağıldan faydalı heç bir var dövlət yoxdur. Məqrurluqdan qorxulu tənhalıq yoxdur. Tədbir tökmək və düşünmək kimi ağlı yoxdur. Fərhişkarlıq kimi cömərlik yoxdur. Gözəl xasiyyət kimi yoldaş yoxdur. Ədəb kimi miras yoxdur. Müvaffəqiyyət və bir işə nail olmaq kimi rəhbər yoxdur. Gözəl əməl kimi ticarət və alver yoxdur. Savab kimi mənfəət yoxdur. Şübhə müqabilində gözünü saxlamaq kimi pəhriskarlığ yoxdur. Harama rəğbətsizlik kimi zahidlik yoxdur. Təfəkkür və uzaqgörənlik kimi elm yoxdur. Vacibatı yerinə yetirmək kimi ibadət yoxdur. Təyavə və səbir kimi iman yoxdur. Kəvozakarlıq kimi yüksəklik və başucaqlığı yoxdur. Elm kimi şərəf və böyüklük yoxdur. Dözümlülük kimi izzət yoxdur. Məşvərət kimi möhkəm arxa yoxdur. Nə çox adam ki, ona edilən ehsan və yaxşılıqla əzab və cəzaya yaxınlaşıb. Nə çox adam ki, pisliklərinin gizlik alması ilə aldanır. Nə çox adam ki, onun barəsindəki xoş sözlər nəticəsində fitnə və çətinliyə düşür. Allah heç kəsi ona möhlət vermək kimi imtahan etməyib. Dünyanın misalı əl vuran da yumşaq, qanında isə öldürücü zəhər olan ilan kimidir. Aldanmış nağan ona tərəf gedir. Uzaq görən ağıldır isə ondan uzaqlaşır. Sanki Ölmək dünyada bizdən başqası üçün yazılıb. Sanki haqq dünyada bizdən ayrı biri üçün vacib olub. Sanki gördüyümüz ölüllər tezliklə bizə tərəf qayıdacaq müsafirlərdir. Onları qəbirlərinə qoyur və var dövlətlərini yeyirik. Biz onlardan sonra əbədi qalacağıq kimi böyük verənləri unutmuşuq. Hər cür bəla və ziyanə düşər olmuşuq. Huş bu adamın halına ki, nəfs-i ramm olub, niyyəti bəyan elən və xasiyyəti gözəl olub. Dilini çox danışmaqdan saxlayıb. Pisliyini cəmaətdən uzaqlaşdırıb. Sünnə ona ağır gəlməyib və bidətə nisbət verməyib. Qadının qeyrəti küfrdür. Kişinin qeyrəti isə imandır. İslam təslim olmaqdır. Təslim olmaq inanmaqdır. İnanmaq qəbul etməkdir. Qəbul etmək ehsiraf və təsdiq etməkdir. Etiraf və təsdiq etmək yerinə yetirməyə hazır olmaqdır. Yerina yetirmək əməl etməkdir. Xəsis və simit şəxsə tərcib edirəm ki, qaşdığı yoxsulluq və kasıblığa doğru tələsir. Axtardığı varlığı əldən çıxarır. Beləliklə Dünyada yoxsullar kimi yaşayır. Axirətdə isə onunla varlılar kimi hesab çəkəcəklər. Dünən nütvə olmuş, sabah isə leş olacaq təkəbbürlü adama təəccüb edirəm. Allahın yaratdıqlarını görməsinə baxmayaraq, Allah varəsində şək və tərəddüdə olan kəsə təəccüb edirəm. Təəccüb edirəm o kəsə ki, ölənləri görə-görə görə ölümü unudur. Nüftədən yaranmanı görməsinə baxmayaraq, məadın olması və qiyamətdə təkrar qayıdış olacağını inkar edən şəxsə təəccüb edirəm. Yoxluq evini abadlaşdıran, varlıq evini isə buraxan kəsə təəccüb edirəm.